bu elin kızıyam, anamdır Azerbaycan. Ben onun sinesinden südenir zaman zaman. Büyük boyatmışam saf suları kanımdır. Uca dağı bükarım torpağı dermanımdır. Ben bu elin kızıyam, anamdır Azerbaycan. Ben onun sinesinden südenir zaman zaman. Büyük boyatmışam saf suları kanımdır. Uca dağı bükarım torpağı dermanımdır. 79. yıl idi deyəsəm. Filharmoniyan yay salonunda Nisa xanımın konserti var idi. Və yağış yağdı. Təbii ki, konsert keçirildi qış salına. Qış salında yer daha azdı. Və inanırsınızmı, cəmaat ayaq üstündə dinləyirdi Nisa xanımı. Kimə ki yer çatmamışdı, ayaq üstündə dinləyirdi. Və mən həmişə arzulayırdım ki, Nisa xanımla tanış olum. Heç ağlıma gələ bilməz ki, bu dostluğa çevrilə bilər. Onun deyəcəklərini o qədər də göz ardı etmək, qulaq dibinə vurmaq lazım deyil. Çünki bu fikirlər uzun illərin sənət yaşantısından doğan qənaətlərdir, qafil. Səhv demir ki şairlərimizə Nisa xanım. Deyir şiirləriniz məni tutsun, mən də şiirlərinizi oxuyum da. Hazır mahnı olanda, əgər o mövzu mənə yaxındırsa, mənim mövzumdursa, mənim deyəndə mövzu gərək, mövzudan riyakarlıq iyi gəlməsin, mövzudan pafos iyi gəlməsin, mövzudan şiirdən gərək şiir naminə yazılan bir şiir gəlməsin. Bəzən tanınmış şairlər var ki, onlar məndən inciyirlər. Mənim sözlərimə niyə mahnı oxumursan? Özlə tona bax sən. Oxumuram. Bəyənmirəm, oxumuram. Bəlkə bəzilərinə çox qəribə gələcək bu söz. Nisa xanım fəlsəfəçi də ola bilərdi, filosof ola bilərdi. Ona görə ki, mən hərdə məhtər qalıram. Biz bəzən bəzi şeirləri baxırıq ondan, o şeirə çox fikir verir. O heç bir vaxt, heç bir mahnı oxumayıb. Siz özünüzdə bir müraciət eləsəz onun yaradıcılığına. Görərsiniz ki, onun hər mahnısı nəsə özündən bəhs eləməkdir. Bir epizoddur. Mən yenə qayıtdım. Durdun qayıtdı. Ömürdü, həyatdı, kədərdi, bizatdı. Uymadım heç nəyə, mən yenə qayıtdım. Uymadım heç nəyə, mən yenə qayıtdım. Hər oxunan mahnının öz taleyi var. Bəzi mahnılar da olur, ölür. Bəziləri şəs yaşayır. Bəziləri isə uzun illər yaşamaqla deyəsən qurtla qiyamətə qalmaq istəyir. Bəlkə də yalandır dünya mahnısı kimi. Baxmayaraq ki, mahnının müəllifi gənc bir şairdir. Sonra mənə deyirlər ki, əşi, sən harada gənc şair var, harada gənc bəstəkar var. Birincisi, mən ondan çox razı deyiləm ki, filan kəs bəstəkarlıq məktəbini bitirməyib, konservatoriya bitirməyib. Filan kəs yaşlılar itfağının üzvü deyil, onu niyə oxuyursa? Bu nə absurd şeylərdir. Mən bu dəqiqə telefonumda SMS-lə göndərilən bir şeir var. Həyat davam edir. Çox gözəl bir şeirdir. Mən nədən onu götürüb oxumayım? Mən nə bilim, o kimdir? Bəli, orada misal üçün də deyirəm, orada yazır ki, şairə sevinç. İndi artıq tanıyıram onu, yəni tanış olduq onunla. Mən niyə o şeiri oxumayım? Və yaxud da yalandır dünya, mən niyə onu oxumayım? Yeri gəlmişkən musiqisi çox dəyər verdiyim, çox hörmətlədiyim Rəvan Habiloğlu. Habil mənim özü də bu mahnı işlərinə qayıtdı ki, dedi ki, Nisa xanım, mən onu sənə rəva görürəm, bunu ancaq sən oxuya bilərsən. Mən niyə o mahnını sevdim? Mən niyə o şeiriyyata önəm verdim? Biz niyə görə? Deyir, tufanda qırıldı qolum qanadım, zaman yaman vurdu, ömrüm qalmadı. Məni duya bilən bir eşq, yəni eş aradım. Fəryadım göylərə calandı dünya, fəryadım Ola bilsin İkram Əliyevdən biz küskülük darğını, ola bilsin mən ondan çalışmaq istəmirəm, amma bunu danmaq olmaz. Mən deyərdim ki, Nisa xanımın mahnıları bir qadın monoloqudur, qadın fəryadıdır, qadın məhəbbətinin ifadəsidir. Söhbət gəlib bura çatanda onunla danışmaq zülümdür. Sevgilisi olmadığını vurulamağına vurulayır, amma bir zamanlar nişanlısının olduğunu dizlətmir. Bəlkə bu suallar mənə verilməlidir bir 15 il bundan əvvəl, 20 il bundan əvvəl, nə bilim, 5 il bundan əvvəl. Amma indi bu sual mənə qəribə gəlir. Söz verirəm ki, bu səfər vurulsam, növbəti dəfə əgər bu növbəti etapda vurulsam,
Onu mütləq açıqlayacağım. Amma hələ ki vurulmamışam. Əvvəllər sevdiyim bir kəs olub. Bəlkə də var, yaşayır. Bu yaşasın özü üçün. Allah onu xoşbaxt eləsin. Amma istərdiniz ki, yoxsa olsun? Yox. Gec deyirsiniz. Gec, neyse. Yok, gec değil. Haberi de var. Gedirsen git, git azizim. Senin yollarına min uğur. Son kararın gitme oldu. Çox mahnıları var hansın ki mən sevirəm, bəyənirəm. Amma bu mahnını mən çox sevirəm onun ifasında. Məncə ondan sonra bu mahnını heç kimin ifasında mən dinləyə bilmirəm. Gedirsən get, get əzizim. Sənin yollarına min olur. Bu mahnını Nisa xanım yaşayıb. Təkcə ifşə eləmir, amma yaşayıb, yaşaya, yaşaya ifşə eləyib. Və bir çox mahnıları var ki, onun ifasında mən sevirəm, amma bu mahnını lap çox sevirəm onun ifasında. Nisa Qasımova sənət aləminin parlaq simalarından biri. İndiyə kimi ailə həyatı qurmayıb. Bunu yəqin ki, kefindən etməyib. Görünür könlünü alan, ruhunu oxşayan gözündə şimşəklər çaxdıran bir dağlar oğlu qarşısına çıxmayıb. İnanmırsınız ki, bəlkə də bundan heç peşman da deyil. Mən çox şuuru sürətdə ailə qurmadıma yeri gəlmişkən. O tamaşaçılar elə bilər ki, məsələn, alınmadı. Bəli, bir dəfə alınmadı, çünki mən özüm rədd elədim, nişanlı oldum. Belə əməli başda rədd elədim ona görə ki, əgər mən telefon danışıqlarında ondan xahiş edirəmsə ki, rica edirəm, biz əgər ailə qurmalı olsaq, mənim ailəmdə, evimdə heç bir müğənni söhbəti olmayacaq, nə pisə, nə yaxşıya. Üstündən 5 dəqiqə keçəndən sonra filan müğənninin klipinə baxmışsan, filan kəsə baxmışsan, kökəlib, yarıqlayıb, bu da mənim xoşuma gəlmədi. Yeri gəlmişkən o illərdə yalan dünyanın ən belə dəb vaxtı idi. Hər yerdə o mahnı oxunardı, hər yerdə o mahnılar, mahnıya qulaq kəsilərdi. Yəqin ki, mahnı elə belə yaranmamışdı. Yəqin ki, elə mahnı elə öz həqiqətini doğrultmuşdu mənim də həyatım. Mənim taleyim yox, yazın eyləsin. Uğur məndən qaçıb, zəfər neyləsin. Məni öldürməyə zəhər neyləsin. İçimdə boşluqdur, talandı dünya. Məsələn, mən istəyərdim o kişidən gözləyim ki, mənə desin ki, biz əgər ailə qururuqsa, sən bugündən oxumağa nöqtə qoy, deyilən mən o gün oxumağa nöqtə qoyardım. O niyyətlə də mən Moskvadan gələndən 1-2 il sonra ailə qurmaq istədim, gördüm ki, yox, mənim oxumağım bu kişiyə daha da sərf edir. Burada harada, hansı ailədən danışmaq olar? Bəli, mən istəyərdim, şok açıqlama olsun ki, Nisə Qasımova ailə qurdu, yoldaşı onu, həyat yoldaşını oxumağa icazə vermədi. Mən də çıxardım presanın qarşına, deyərdim ki, mən bundan böyük qurur hissi duyuram. Mənim üçün böyük şərəfdir ki, mənim həyat yoldaşım mənə deyir ki, oxumağına qurtardıq. Mən ayədə 300 manat pul qazanıram, var onunla yiyecek, ondan da yaşayacaq. Mən bundan da yaşayardım. Bəli, bunu mən açıq etiraf edirəm. Hamı deyir ki, niyə ailə qurmadın? Mən necə ailə qurum ki, biri göz dikir ki, sən evin eşiyin var, biri göz dikir ki, sən yaxşı pul qazanırsan, toylar belə gəldi, xarici belə getdi, Rusiyyətdən belə pullar qazan. Mən nə edirəm belə ailə həyatım? Çox sadə, çox səmimi, uşaq təbiətli mən deyərdim ki, amma ki, o ucuz uşaq təbiətlikdən yox, ki, istəyirlər ki, öz yaşından, məsəl üçün, cavan görsənsə, o mənada yox. Onun içərisindən insanlara inam. Uşaq axı heç şey inanır. Biz biraz böyüyəndən sonra başlayırıq şübhə eləməyə, deyirik ki, nə isə inanmırıq, yox, and iç görün, belədir. Mən elə gəl ki, Nisa xanım, bu saat nə desən hamısına inanar. O, onun həm böyüklüyüdür, həm də bəzi bəlalarının bəlkə də səbəbidir. Bu da min bir bağların, baxçaların, çəmənlərin gülü çiçəyi. Güllərdən danışmayın. Onlar çox xətalı, həm də xətirli, hörmətli olur. Ən azından dərildi, dərilmədi. Sevgiləri üzərlərində gəzdirirlər.
Onun ise kapısının ağzı gülsüz olmur. O çölde bayırda gülçek koymayan zalim görəsən kimdir? Ağıma gəlməz dərəcədə. Gözəl güllər, özdə pələkanlar, sonra həcərlər var. Orada bütün bəzədilmələr, hər şeylər. Yəni, mən onu bilirəm ki, Azərbaycanda bəlkə ilk və yiyanın müğənniyəm ki, mənim demək olar ki, hər həftə, hər 10 gündən, 15 gündən bir bütün pələkanlar bəzədilir. O bilmirsiniz onun üçün? Yox. Sən mi deyirsiniz? Axtaracım, tapacım, bəli. Rəsm əsəri, sənət əsəri yaradır. Misal üçün onun güllər mahnısı var, Arif Məlikovun. Onu dinləyəndə mən elə bil ki, doğrudan da gül yağışı yağır göydən. Adam belə gözünün qarşısına gətirir onu. Elə bil ki, güllər axır, belə yağış kimi axır. Ya da ki, azad bir quş idi mahnısı. Mən o mahnını dinləyəndə elə bil ki, Cəfər Cabbarlının bütün qəhrəmanları gözümün önündən keçir. Bir də mən müsahiblərimdə demişdim ki, müğənnilərlə bağlı sual verilmişdi. Mən demişdim ki, mən müğənniləri bir çələng gülə bənzədirəm. Ərəsi bir çeşiddə, bir rəngdə, ayrı-ayrı güllər. Bu fikri məndən yaxşıca uğramışdılar bəziləri. Ondan piyar vermişlər özlərinə. Amma təəssüf ki, bu günləri çiçəklərə bu cür qiymət verirlər, amma müğənni çələnginə biz o cür qiymət verə bilmirik. Biz bir araya gələ bilmirik. Onda mən qərara gəldim ki, gələcəkdə elə bir güldanlar alacağım ki, hər güldan öz qabında tək-tək-tək-tək buket yox, ekibanalar yox, zəmbillər yox, tək-tək-tək-tək. Çünki o güllər də qayıst olsunlar da insanlar kimi. Güllər bir araya gəlir, öz yerindən qoparılır, bir buket kimi sənin gözünü oxşuyur, amma canlı insanlar bir araya gəlmək istəmirlər. Saygısı, sevgisi, yaşama həvəsi olduğu kimi nifrət elədiyi, bezdiyi şeylər də var. Elə şov biznesdən bezdiyi kimi. Moskvaya getdiyim üçün orada qaldım, sonra gəldim Bakıya, hələ özümə adım belə qoyaq da, iş tapmırdım. Bu da bir çətinlik idi mənim həyatımda. Elə bil ki, o 3 il Moskva həyatı zamanı olan fasilə, sonra gəldim müəyyən şənliklərdə, müəyyən ad günlərində, müəyyən təqdim etmələrdə iştirak elədim, yıprandım onlardan. Salam yalanlandı, maçlar, qucdar yalanlandı, nə bilim, komplimentlər yalandı, inanın yalandı, inciməsinlər mənə, valla yalandı. Səni nə madər edir ki, bu Əhmədə yaltaqlıq eləyəsən. Səni nə məcbur edir ki, bu filan müğənni xanıma yaltaqlıq eləyəsən? Nə olub, nə həşirdi? Bəyəm, o sənin sənət Allahındır. O sənin, bəyəm, əstağfurullah, imamındır, peyğəmbərindir. Nə olub sənə? Bu insanları mən nə qədər görüm? Əylən, onun-bunun qabağında, əylən, onun-bunun qabağında. Nə olub? Nüfuzluğu mənlilik orada. Məclislərin birində mən onu gördüm və ona öz ürək sözlərimi demək istədim ki, o nəsə fərqlənir, heç kim oxşamır. Başqa müğənnilər oxşamır, show biznes əhlinin nümayəndələrini oxşamır. Olab cavan vaxtı idi, bəlkə 30 yaş ərəfəsində bax belə. Onda gördüm ki, gülümsündü və sonra mənə dedi ki, o da onu həmişə fikirləşib ki, nəsə onu qalan başqa insanlardan ayıran cəhətlər çoxdur. İnsanım çox gözəl insandır, çox qədir bilən adamdır. Bilirsiniz, mən bunun şahidiyəm, şəxsən mən özüm ki, heç var məni unutmur. O olduğu kimidir həyatda və buna görə mən onu çox sevəm. Mən görməmişəm ki, bu neçə ildəki Nisa xanım otursun, kimisə dalınca danışsın, oturaq kimisə. Üzürsəm ifadəmə görə qeybət qıraq. Amansız bir peşmansılığını isə gizlətmir. Müğənni olmaq, səhnəyə çıxmaq, oxumaq, alqışlar almaq, sevinmək, yüksək yağışına qərq olmaq istəmir. Bəzi məqamlarında onun şəxsi həyatında, ailə səadətində bəlkə də bir balaca o boşluq var. Bəlkə də inciyər mənlə Nisa xanım bu sözlərə görə. Amma mənə elə gəlir ki, o qədər profesional müğənni olmaq istəyib ki, o qədər 100%-lıq müğənni olmaq istəyib ki, o başqa yolları özü üçün özü kəsib. Baxmayaraq ki, mən uşaq yaşlarımdan çox böyük həvəsli olmuşam müğənni olum, müğənni olum. O saf, o gözəl bir həyat, nə bilim? Nağıl kimi gəlirdi mənə belə,
səhnə həyatı, müğənnilik fəaliyyəti. Amma indi o qədər peşmanam. Amma geriyə yol yoxdur da. Çünki oldum dəyirmançı çağır gəlsin Dənkör oğlu. Geriyə yol yoxdur da. Mən unudulmaqdan qorxmuram. Çünki sizin bilmədiyiniz elə mənim yaşantım var ki, yaşantım olub ki, o məni heç vaxt unutdurmağa imkan verməyəcək. Mənim yadımdadır ki, bir neçə illər Nisə xanım Moskvada yaşadı, neçə il Bakıda olmadı. Nisə xanım heç kim əvəz elə bilmədi. Çünki təkrar olunmaz bir sənətkardır. Yəni, onun yeri boş qaldı. Nisə xanımın sadəliyi ondadır ki, o özünə bir müğənni kimi arxeyindir. Arxeyin deyəndə özünə razılıq yox, arxeyindir. Bir qadın kimi özünə arxeyindir. Öz sənətinin arxeyindir. Ona görə də o sadədir. Biz yataq otağında anamla bir taxta yatırıq, bir yerdə yatırıq. Bəli, bəli, mən heç vaxt ondan ayrı yerdə yatmamışam. Ya da o yerini başqa yerdə salıb yatmayıb. Qəribə bir şeydir. Bu bağlılıq illər keçsə də, arada böyük ayrılıq hökm sürsə də, yenə də davam edir. Mən səhər yerimdən oyandım. Gördüm ki, yatıb. Yəni, yatmış bildim. Adətən mən durandan 5 dəqiqə sonra anam yuxudan oyanır. Dərhal özü mən üçün kofi dəmləyir, hazırlayır, gətirir. Əlbəttə ki, kül qabımı, sigaretimi qoyur yanımda. Elə bil ki, o səhər evdə heç kəs yox idi. Yox, mənə Samirə dedi ki, Niskanma nənə yatıb, mənə sual verdi. Dedim, hə, yatıb, nə olub ki? Dedi, əllərim belə elədi ki, nənə bir təhər yatıb, necə bir təhər yatıb? Düzdür, ağlıma gəlməzdi ki, nəsə ola bilər. Amma ağlıma gəlməyən başıma gəldi. Mən qəribə danışıram onun haqqında bu ki, bilmirəm niyə belə. Çox qəribə danışıram. Bəlkə özümə söz vermişəm, heç vaxt ağlamayacağım ona görə. Bu da dostu, onun